Abşeronda qardaşlar birləşib avtomobil qaçırdılar. Qaçırdıqları avtomobili direyə çırpdılar. Abşeron rayon polis şöbəsinə Sumqayıt şəhər sakini İbişlinin Qaz 31-10 markalı avtomobilinin mayın 2-si saat 22 radələrində Saray qəsəbəsi ərazisindən qaçırılması barədə məlumat daxil olub. Təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində avtomobil həmin gün saat 23 radələrində qəsəbə ərazisində elektrik dirəyinə vurulmuş vəziyyətdə tapılıb. Nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinənlər qəsəbə sakinləri Ağalı və Yeniyetmə qardaşı saxlanılıb. Araşdırma aparılır.